Əziz müəminlər, əvvəl özümüzü, sonra sizləri ilahi təqvaya riayət etməyə dəvət eləyirəm. Allah'a sonsuz şükürlər olsun ki, Allah təala tövfik verdi, hər birimizə lütf elədi, bizlərə ömür verdi və bizlərə can sağlığı verdi ki, bu mübarək Ramazan ayını indi Allah'a layiq olsa da, olmasa da indi onu Allah müəyyən eləyir. Bu mübarək Ramazan ayını yaşadıq. Oruç tutduq, Allah'a ibadət və itaatlə məşğul olduq inşallah. Mən istəyirəm bir hədisi xidmətinizə çatdıram. Həzrət Əli əleyhissalamın dilindən, üzr istəyirəm peyğəmbərimizin dilindən bu hədisi Cabir Cabir ibn Abdullah Ənsari əziz İslam peyğəmbərimizin dilindən nəql eləyir. Buyurur ki, peyğəmbər buyurur ki: "İzə kāna awwal yawm min şavval" Elə ki, mübarək Şəvval ayının biri gəldi, çatdı, daxil oldu. Yəni Fitr bayramı gəldi, çatdı. Nə də munədin. Göytdən bir mələk nida eləyər. Car çəkər, səsләнər. Eyühel müminun, ey möminlər, möminlərə səsләнər. Uktu ilə cavazikum. Bir ayçı oruc tutduz, bu gün gəlin hədiyyə alın. Bu gün hədiyyə almaq günüdür. Allah tərəfindən Bu gün hədiyyələrin alındığı gündür. İndi o hədiyyə nə hədiyyədir? Buyururlar ki, o hədiyyə məğfirətdir, bağışlanmaqdır, cənnət müjdəsidir, Allahın xüsusi lütfü və inayəti və mərhəmətidir. Bu günlərim Allah onu möminlərinə hədiyyə edir. Məsum imamlarımız belə bir gündə, Fitr bayramında ən gözəl paltarlarını, libaslarını geyinərdilər, ən gözəl ətlərini vurardılar qüsulalardılar. Təkbir deyə-deyə evlərindən təkbir deyə-deyə məscidlərə, müsəllalara gedərlər və ətrafındakılara, yaxınlarına hədiyyə eləyərdilər. İmam Rəsuləlləhəsin gözəl bir hədisi var. Buyurur: "Yaqun yəlməid. Bu gün aid günüdür, bayram günüdür. Bilirsiniz də, aidinə deməkdir. Aid, yəni ud sözündəndir. Yəni qaydış. Bu gün biz öz əvvəlki fitrətimizə qayıtmışıq, aid etmişik, od etmişik, dönmüşük. Allah bizə fitrətini verəndə pak vermişdi, onu bizdən də pak istəyir. Və bu mübarək Ramazan ayında 1 ay müddətində bizim fitrətimiz əgər hansısa bir çirkəbə batmışdsa, 1 ay müddətində təmizlənib, paçlanıb və əvvəlki fitrətimizə qəd edirik. İmamımıza deyir ki, bu gün əud günüdür, qayıdış günüdür, fitrətimizə qayıdış günüdür. Və yawmu ictema bu günlərin bütün möminlərim, müsəlmanların toplaşdığı bir gündür. Və yawma zəkat Bu günlərim zəkat verilən gündür. İnşallah verərmisiniz. Namazdan qabaq gərək verəydiniz. Və yowme rəğbə və buyurur bu gün rəğbət günüdür. Və yowme tədərru bu gün dua günüdür. İmam Rəza (s.a.) buyurur. Həzrət Əli (s.a.) isə bu günü, bu gün haqqında buyurur ki, 3 əsas nöqtəyə işarə eləyir. Bu mübarək Ramazan ayının fitr bayramı günü 3 əsas nöqtəyə işarə eləyir. Buyurur ki, bayram günü ki, evdən çıxıb məscidlərə gəlirsiz, indi deyəcəm Allah qoysa, bir xatırlatma eləyin. Məsciddən qayıdıb evə gedəndə bir xatırlatmə eləyin, namaza duranda bir xatırlatmə eləyin özünüzə, inşallah onlara deyəcəm Allahın köməyi ilə. Və bu hədisi İmam Cəfər Sadiq əleyhissalam nəql eləyir. Diqqət eləyin. İmam Sadiq əleyhissalam buyurur ki, mən atamdan eşitdim ki, atası, yəni İmam Baqirdən. Atam da atasından nəql eləyir, yəni İmam Səccad Əleyhissalam. İmam Səccad da buyurur ki, atam deyirdi ki, yəni İmam Hüseyn Əleyhissalam buyurur ki, mübarək Fitr bayramı günü Hz. Əli Əleyhissalam bayram namazından sonra belə buyurdu. Nə buyurdu? Yauma yusabu fihil muhsinun və yahsaru fihil musiuun. Ay cemaət, ey insanlar, bu gün elə bir gündür ki, yaxşı işlər görənlər sawab əldə etdilər. Yaxşı işlər görənlər Allah tərəfindən mükafatlandırar. Yaxşı işlər görənlər Allahın hədiyyəsi ilə müjdələndilər. Amma buyurur ki, və yəxsəru fihil musiun. Amma o cəslər ki, yaxşı iş görmədilər, pis işlərlə məşğul oldular nālaiq işlər ilə məşğul oldular, Allahın bəyənmədiyi işlər ilə məşğul oldular, oruç tutmadılar, namaz qılmadılar, ayaqaltı qazdılar, şər atdılar, böhdən atdılar, ona söz atdılar, buna nə bilim nə etdilər. Allah İmam Əli əleyhissəlam buyurur ki, bu insanlar məhrum qaldılar. Bu mükafatdan məhrumdular. Sonra buyurur: "Və huwa əşbahu yawmin". Və bu gün qiyamət gününə, biyawmi qiyamətikum, bu gün qiyamət gününə ən çox bənzəyən gündür. Günlərin içində mübarək bayram günü qiyamət gününü xatırladan, ona bənzəyən ən çox bənzəyən günlərdən biridir baxın necə ki qiyamət günündə kimlər ki yaxşı işlər görmüşlər, savab işlər görmüşdülər bu dünyada onlar cənnətlə mükafatlandırılacaqlar. Kimlər ki Allah eləməmiş bizdən uzaq pis işlərlə məşğul oldular, Allahın buyruqlarına qulaq ardına vurdular, kim o dünyanı geyib görüb gəlib dedilər, bu sözləri dedilərsə onlar da ziyan eləyəcəklər. Düzdürmü? İndi hələ Əleyhissalam 3 bənzətmə eləyir və bizə deyir ki, bunları eləyin, bunları xatırlayın. Hansılardır? Bir buyurur, bir Fəzrul, xatırlayın, yadınıza salın nə vaq bi khurucikum min manazilikum ilal musallaikum. Elə ki bayram günə evlərinizdən çıxırsınız misallalara, məscidlərə axışırsınız, hamı birsən topa ilə, hamı gəlir məscidlərə namaz qılmağa. Evdən çıxanda xatırlayın, nəyi? xurucukum min al-ajdad ila rabbikum necə qəbrlərdən xaric olacaqsınız və Allahın hüzuruna tərəf gedəcəksiniz bunu yadıza salın evdən namaza gələndə bunu yadıza salın aydındır sonra buyurur ki 2 vasquru yenə yadıza salın nə bax biwuqufikum fi musallaikum eləc müsallaya məscidə gəldiniz çatdınız namaza duracaqsınız namaza durmaq istədiniz Allahü ekber deyəndə yadınıza salın. Nəyi? Vuqufakum baina yaday rabbikum. Sanki Allahın huzurunda dayanmısan və Allaha hesab verirsən. Qiyamət günüdür, gəlmisən, sorğu-sualdasan, Allah bir-bir hesab kitab edir. Bunu yadına sal, namaza Allahü ekber deyəndə. Və 3 vasquru birucuikum ila manazilikum. Yadınıza salın elə ki, namaz bitdi, və bir-birinizlə halallaşdınız, görüşdünüz, evlərinizə doğru gedəcəksiniz. Evinizə doğru gedəndə yadınıza salın rucu'akum ila manazilikum. Necə ki Allahın huzurundan imtahandan sonra hesab kitabı eləyəndən sonra ki mənzillərinizə geri qaydadacaqsınız. Mənzil haradır? Buyurur fil cennet avennar. Ya cənnət ya cəhənnəm. Allahın üzründə qiyamət günü hesab kitabından sonra artıq insanlar bölünəcək. Artıq məlum olacaq kim cənnətdik ki Allah bizə nəsib eləsin inşallah və Allah bizdən o uzaq eləsin kimlər cəhənnəmlikdir. Orda deyir necə ki dönəcəksiniz hələ bəlli olacaq kim cəhənnəmə kim cənnətə öz mənzillərinə müəyyən olmuş mənzillərinə geri dönəcəklər. Bayram namazından sonra evə dönəndə onu xatırlayın. Onu xatırlayın yəni nə? Elə eləyin ki yaxşı olun ki cənnətli olaq. Sonda bir hədisi də Hz. Əli (s.ə.) haqqında onun mübarək dilindən deyim inşallah sonra ikinci xütbəmizi eləyərik. Əli (s.ə.) buyurur İnnə nə o aidun limən qabiləllah siyamakun və şəkərə qiyamahum Bilirsiniz hər bir əməlin bir səhhəti var, bir qəbulu var. Yəni məsələn namaz qılırıq, namazımızın bir düzgünlüyü var ki, namazımı düz qılın. Bir də onun qəbul olub-olmaması var. Məsələn, namaz qılanda nəyə diqqət eləyirik ki, namazımız düz olsun. Dəst namaz düz olmalıdır, təharət düz olmalıdır, qəsbiy yerdə olmamalıdır, libasının paç olmalıdır, libasının qəsbiy olmamalıdır və bəzi məsələlər var ki, onlara riayət etsən namazın düzdür. Bəs yaxşı, həm də qəbuldur? Hə, bu ayrı bir mövzudur. O əməlin qəbul olub-olmaması ayrı bir mövzudur. Buyurur ki, Əl-Ələysəlam buyurur ki, oruc da bu cürədir. Bu bayram o kəslərin bayramıdır ki, Əl-Ələysəlam buyurur əməlləri haqq dərgahında qəbul olmuş ola. Haqq dərgahında qəbul olmuş ola əməlləri. Bu orçutduğu bir ay orucu onun qəbul olmuş ola. Düz tutub səhər-sər süb əzanından qabaq yeyib, axşam azanından sonra açıb. Heç bir iş görməyib, zinaya da elənməyib, pis gözləndə heç kimə baxmayıb. Amma qəbuldu yox, onun şərtləri var. İnşallah Allah tövfik verərsə mənə, Allah möhlət verərsə İnşallah cümələrin birində bu qəbul şərtlərinin xidmətinizə arz eləyərəm ki, hansı işlərdir ki, onlar əməllərimizin qəbul olunmasını, namazlarımızın, oruclarımızın və sair əməllərimizin qəbul olmasına gətirib çıxarır. Həzretə Əliyə salama deyirlər ki, hey, bu qədər sən sədaqə verirsən. Nə qədər sədaqə verəllər? Səhər sədaqə, günorta sədaqə, axşam sədaqə, hər gün sədaqə, bu qədər də sədaqə verəllər. Evində bir çörəyin var idi, onu da sədaqə verdin. Həlatə surəsi nəyin azlı oldu? Bəs həmin o ayəyə, o, o hadisəyə görə nazil oldu da 3 gün ardıcıl çörək verdi, sədaqə verdi, düzdümü? Əleyhissəlam nə buyurur? Diqqət elə, bunu bizə deyir. Ha, Əleyhissəlam aytdır bu söz. Əleyhissəlam buyurur ki, bilsəm ki, bu verdiyim sədaqələrin bircəci qəbuldu, bitirərəm daha vermərəm. Bilsəm ki, bu verdiyim, bu qədər verdiyim sədaqələrin biri qəbuldu, daha sədaqə vermərəm. Təbii ki, Əleyhissəlam əl bilirdi ki, o sədaqələri qəbuldu. Bizə deyir, Allah təala Əqəra surəsinin 127-ci ayəsində nə buyurur? Buyurur va yarfə ıbrahim el qavayda min el beyt və ismail İbrahimlə İsmail nə eddilər? Kəbə evini yərfəu qaldırdılar, yəni tikdilər, bina elədilər. Nənədilər o boyda Kəbə evini, ha? Zərafət gəlməsin sizə. Sıradan bir məhəllə məçidi deyil. Gələcəkdə bəşəriyyətin üz tutduğu qibləsi olacaq. Bəşəriyyətin, müsəlmanın yox, bəşəriyyətin. Aydındır? Belə bir binanı tikillər və Rabbənə dua elilər Allahı ilahi taqabbal minna bunu bizdən qəbul elə. Düz tikmişlər. Səhih ihdəs şey söz qaydasında idi. Rabbənə taqabbal minna innəkə entəs-səmiul alim. İlahi bunu bizdən qəbul elə. Sən eşidən və hər şey bilənsən. Bəqərə surəsinin 127-ci ayəsi. Kərbəla səhnəsində bu sözü kim demişdi? Xanım Zeynəbü Kübra. O boyda qurbanlar verdi evladları, qardaşları, qardaşı balaları hamısı getdi, şəhid oldu dedi Allahumma taqabbal minna hazal qurban. Allah bu qurbanları bizdən qəbul elə. Şərt şəhid olmaq deyil. Şərt namazı düzgün qılmaq deyil. Şərt orucu düzgün tutmaq deyil. Onun qəbuluna gələk biz diqqət eləyək. Çoxluq mühim deyil. Bir kilid var zamoq deyək də. Bir kilid var 1000 dənə açarı. Onlardan biri açacaq onu. Minin də ora fırlatmaq lazım deyil. Bir açacaq onu. O kilidi tapıb ora salmaq lazımdır. Əməllərin qəbulu bu cürədir. Yadıza gəlirsə bir neçə gün bundan qabaq mən qardaşlara demişdim. O xatmaq şərt deyil. 1000 dənə oxat, onun biri hədəfə dəysə, o bəs eləyir. Hədəfə vurmaq lazımdır. Qəbul yəni bu. Hədəfə işləmək lazımdır, mənim əzizlərim. Vaxtınızı çox almayım. Göy istədim biraz qısa eləyim amma ə, alınmadı. Allah bu bayramı bizdən qəbul eləsin. Allah əməllərimizi qəbul eləsin. Allah tutduğumuz orucları bizdən ali dərəcədə qəbul eləsin inşallah. Allah xəstələrimizə, mərizlərimizə şifa acil inayət eləsin. Allah evsizlərə ev nəsib eləsin. Allah xalqımıza, millətimizə izzət versin inşallah. Allah İmam Zaman ağanı da zuhuruna təcil qərar versin. Bismillahir-rahman-ir-rahim. Qul huwallahu ahad. Allahu samad. Lam yalid walam yulad walam yakul lahu kufuwan ahad. Salavat və zikr edəliyə. Allah.